Üç rəngli bayrağımızın kölgəsi bütöv Azərbaycana düşür. 10 illiklər boyu hazırlaşdığımız böyük qayıdış mərhələli şəkildə həyata keçirilir. Keçmiş məcburi köçkünlər doğma yurtlarına qayıdır. Xankəndi və Xocalı sakinləri də o anı yaşamaq üçün səbirsizlənir. Yol üstəyik deyirlər. 1982-ci ildə Xankəndidə dünyaya göz açan 41 yaşlı Nicat Həsənli 6 yaşında doğma yurdundan didərgin düşüb. Doğma vətənindən məcburi çıxarılan Nicat ailəsi ilə birlikdə öncə Xocalıya üst tutur. Çox keçmir ki, Xocalı da mənfur yağı düşmən tərəfindən işğal olunur. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə yaşananlar, göylərə ucalan ana fəryadı, qulaq batıran körpə naləsi, eləcə də dəhşət saçan insan cəsədləri hələ də onun qulaqlarından, gözünün önündən getmir. Ayıldım ki, gecə qaranlıqdır bir meşədə, fevral aydı, soyuq, qarlı bir soyuq havadır. O çayı keçmək lazımdır, Ağdama qədər gəlməlisən. Bu hadisələri danışanda mən hər dəfə elə hiss edirəm ki, elə bil ki, həmin günü yaşayıram. Xankəndidə mən 5-6 gün orta məktəbə getmişəm. Qarabağımızın hər bir bölgəsində bayraq sancanda mən elə bilirdim ki, biz artıq Xocalıya bayraq sancmışıq, artıq Xankəndinə bayraq sancmışıq. Mən sizi Xankəndində, Xocalıda qarşılayım. Göy üzünün alqana qərq olduğu, zamanın dayandığı, insanlığın öldüyü, bütöv bir şəhərin yerlə yeksan olunduğu, yüzlərlə günahsız insanın amansızcasına qətlə yetirildiyi, qarlı, boranlı, sazaqlı bir qış gecəsi, Xocalı qətliamının törədildiyi həmin gün. Həmin gecəni xatırlayan Xocalı sakini 31 ildir ana vətənindən ayrı düşüb. Deyir, həmişə öz-özümə sual verirdim. Görəsən, nə vaxtsa Xocalıma qovuşa biləcəmmi? Amma artıq bu suallara cavab tapmışam. Yeni ailə quran gənclərdən idik. Mənim də o vaxtlarda 20 yaşım var idi. Bətnimdə də körpə. Həmin o körpə yaşamadı. Yəni, mən onu itirdim. Onların atdığı o atəşlərdən, o mərmilərdən sanki demək olmazdı ki, qaranlıqdı. Elə bilirdin ki, gündü. Gün ortadır. Artıq Xocalımız azaddır. Artıq Xankəndimiz azaddır. Artıq əskərənimiz azaddır. Biz o zəngləri gözləyirik ki, siz artıq Xocalınıza sabah dönüş edirsiniz. Mən sənin gözəlliyini dillərdən, sözlərdən eşitmişəm, şəkillərdən görmüşəm. Hələ mən səndən ayrı bu qədər əzab çəkirəmsə, gör sənin yurdundan olan, torpağının üstündə addımlayan, suyundan içən övladların nələr çəkir. 31 il əvvəl taleyinə kədər, göz yaşı yazılan Xankəndinin, Xocalının qismətinə bugün xoşbəxtlik, zəfər yazıldı. Artıq üç rəngli bayrağımız bütöv Qarabağda dalğalanır. Qayıdışımızla qara günlərinizi sizə unutduracağıq. Əziz Xankəndi, Xocalı, gözlə bizi. Yola çıxmışıq, sizə doğru gəlirik. Ağcəl Əsgərli, Samir Göylərli, ATV Xəbər.